yolu bağlayıblar. Dəbələnin Laza kəndi yaxınlığında insident baş verib. Belə ki, bir neçə gün əvvəl polis əməkdaşları Laza kəndində Ural markalı yük avtomobilinin dəmir aparan çayının içi ilə dağın zirvəsinə doğru hərəkət etdiyini və yük yerində 20-25 nəfərin daşındığını aşkar ediblər. Dərhal yük maşını saxlanılıb. Məlum olub ki, avtomobilin sənədləri qaydasında deyil, texniki təhlükəsizlik qaydalarına əməl olunmayıb. Həmçinin sürücü kabinasında olan iki nəfər özlərini tur rəhbəri kimi təqdim edərək səs-küy salıb. Bu zaman insident baş verib və polis əməkdaşları onlara müqavimət göstərən şəxsləri saxlayaraq Qəbələ rayon polis şöbəsinə aparıblar. Araşdırma zamanı məlum olub ki, saxlanılan şəxslər Kərimov Vüqar və Salmanov Elman adlı vətəndaşlardır. Onlar barəsində İnzibati Xətalar Məcəlləsinin polisin qanunu tələbinə qəsdən tabi olmama maddəsi ilə inzibati protokol tərtib edilib və məhkəməyə göndərilib. Məhkəmədə bildirilib ki, saxlanılan şəxslər turistlərin hər birini 20 manat müqabilində texniki tələblərə cavab verməyən Ural markalı maşının yük yerində Lazadan Mucuq şəlaləsinə aparırmış. Onlar bildiriblər ki, Mucuq şəlaləsinə qalxan yolu ələməyi ilə açıblar və xeyli iş görüblər. Məhkəmə saxlanılan şəxslərin hər ikisinə pul cəriməsi təyin edərək sərbəst buraxıb. Qeyd edək ki, son günlərdə dövlət yol polisi əməkdaşları Laza kəndində yaşamayan şəxsləri kənd ərazisinə avtomobillə buraxmır. Bu məsələ ilə bağlı ərazidə dəfələrlə gərginlik yaranıb. Axın, yolu bağlayıblar. Özləri başlarına deyirlər ki, girmək olmaz. Kənd camaatı.